illərlə işləyib, fərdi hesabın sığorta hissəsində kifayət qədər pensiya kapitalı toplanan vətəndaşlarımızın pensiya yaşına çatmadan dünyasını dəyişdiyi halda həmin kapitaldan istifadə hansı halda mümkündür? Bir çox hallarda vətəndaşları düşündürən məsələlərdən biri də qeyd olunan halda yaranan vəziyyət zamanı onların sosial sığorta vəsaitinin heç bir halda istifadə olunmayacağı ilə bağlı düşüncələrdir. Qeyd edək ki, şəxs pensiya yaşına çatmadan dünyasını dəyişərsə, onun 18 yaşına dək övladları varsa, həmin kapitala əsasən onların pensiya almaq hüququ var. Nümunə, kişi vətəndaş 42 yaşında dünyasını dəyişdiyi zaman fərdi hesabın sığorta hissəsində 30.000 pensiya kapitalı mövcud olmuşdur. Onun 11 yaşlı övladı pensiyasının məbləği 400 manat, yəni 30.000 bölünsün 75 olmaqla həmin kapitalı ən azı 18 yaşına dək pensiya şəklində alacaq. Bundan sonraki müddətdə əgər o əyanı şəkildə təhsil müddətini davam edərsə, 23 yaşına dək həmin pensiyanı almaqda davam edəcək. Ən son dəyişikliyə əsasən isə Azərbaycanda vəfat edən şəxsin istifadə olunmamış pensiya kapitalı ailə başçısını itirməyə görə əmək pensiyasının təyinat zamanı nəzərə alınacaq. Reportun xəbərinə görə bu, əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklər layihəsində əksini tapıb. Dəyişikliklə vəfat etmiş ailə başçısının vəfat etdiyi tarixə əmək pensiyasının yenidən hesablanmasında istifadə olunmamış pensiya kapitalı da ailə başçısını itirməyə görə əmək pensiyasının təyinat zamanı nəzərə alınacaq. Eyni zamanda pensiyacı olan şəxs vəfat etdikdə və ailə üzvlərinin sonralar ailə başçısını itirməyə görə pensiya almaq hüququ yarandıqda həmin dövr ərzində də əmək pensiyasının sığorta hissəsinin məbləği indeksləşdiriləcək və ailə başçısını itirməyə görə pensiyanın sığorta hissəsi daha yüksək məbləğdə təyin olunacaq.